orada oturmağa. Şems'in atası rəhmətli, mən də talda az çalırdım, çox profesyonel deyirəm, çalırdım da, dınqırdadırdım. Və rəhmətli içərəm oxuyandan sonra Şems'e dedim, Şems sən də razı olmadı. Bir gün, iki gün, üç gün, üç... Üzürü sayın, onda Şems'in neçə yaşı olardı yani? Mən deyirəm, Şems'i oxuyardı bir ikinci sinifdə. Çok balaca da boylu, balaca boylu bir uşaq idi. Ha, indi hündür boy olandı. Demek Şems'ini bir üçüncü, dördüncü günə razı saldıq. Birinci dəfə atası oxudu Bülbüllər mahnısını, Ay Bülbüllər. Şems'i de oxudu. Oxudu nə deyim, uşaqda istedad vardı, Allah tərəfindən vermiş istedad idi. Bəli, içdən gələn, daxildən gələn istedad var. Bu sürgü təsir yox idi, o hamanlarla onu seçmişdi də, bilirdi, biz də növrədədik. Oxudu, bunu tərəflədi, sən belə gözəl oxursan, həm belə gözəl. Beləliklə, demək olar ki, bir gündən bir Şems'i gəlirdi bizim evdə, balada bir konser təşkil edirdi. Ona bu, yəni başa saldı ki, səndə bu istedada Allah verir, bunu saxlamaq olmaz. Bəli, batırmaq olmaz. Sonra məktəbdə dediyim o məşq edirdi məktəb uşaqlarından. Dərnək. Dərnəkdə, hə. Musiqi dərnəyində belədir. Musiqi dərnəyində Şems'i yavaş yavaş oxudu və bu utancaqlı ondan qismən götürüldü. Bu Şems'indən başqa da uşaqlar var idi. Orada biri var idi, Elşən adından, Megi deyirdilər. Bunun da səsi var idi, ancaq Şems'i qədər deyirdi. Oxuyurdular, ikisini birlikdə oxuturdum. Belə bunları apardıq. Rayonda da o vaxt getdik, bu seçim vaxtı. Seçim vaxtı. Şems'ini bu səhniyə çıxanda heç inanmırdım. Bu balaca boylu uşaqda bir şey var. Ancaq var. Allah and olsun orada oxuyanda, hazır yanında deyir ona nə oxudu, desin Qarabağ səsi oxudu. Oxuyanda bütün zal ona əl çaldı. Və orada elə o balaca uşağı bizim rayonda çox idi oxuyanlar. Amma onu seçdilər nümayəndə ki, sən Bakıya gedirsən bu musiqi festivalına Kəlbəcəri təmsil eləmək üçün. Bəh, bundan yaxşı nə ola bilər? Beləliklə də Şems'i özündə olan istedaddır. Onların anadan gəlmə, anadan gəlmə də olsa atası tərəfdir. İstedadları, o qanlar qanlarında var. Bizim funksiyamız, bizim burada vəzifəmiz ondan ibarət olur ki, bu adamı maraqlandırmışsa, yəni onun üzə çıxmasına kömək eləmişsə. Yani. O qədər səmimi olandır ki, demək, indi məclislərimiz olur da, bir kəndin adam var, gedirik, gəlirik, görüşürük. Mən olmayan vaxtlar, heç mən olan vaxtlar deyim. Hamıya deyir ki, mənim Şərif müəllim bu sənətə gətirir. Bu təvəzzükarlıq edir. Çox sağ olsun sənət... ki, onu yaddan çıxartmır, vurğuluyur lazım olan yerlərdə. Allah kömək olsun. Şems'i yaxşı sənətkardır. İndi də bu dəqiqə mən Kəlbəcərdə orada oluram. Şems'i Kəlbəcərdə, yəni Kəlbəcərdən deyil oxuyanlar. Pilus gəlib Gəncə zonasında, Qaranboy zonasında yaşayasan, oxuyanlar, bir o qədər oxuyanların içərində fərqlənəsən. Bəli, bu, nüfus qazanasan. Bu xüsusi istedad olmasa mümkün deyil. Doğru. Şems'in Muğam müəllimin işləyir, mən bildiyim qədər görəm burada. İndi də bu məclislərdə, yaşamlarında iştirak eləməklə bərabər, həm də o Şems'i belədir, indi də öyrənməklə qalmır. Məsələn, onu mən bir, iki, üç dəfə görmüşəm başıda Laçınlı Habil var, Habil ki, oxuyam bakanı. Şəkilləri də var, konsertlər də iştirak edir. Mən onunla bir yerdə görmüşəm, yəni deməli bu adam belə də səsi uyğun gələn, o muğam uyğun gələn adamlarla nəsə indi özü öyrənir, ya ondan kimsə öyrənir, bu fəaliyyətini indi davam elətdir. Yəni Şems'i bir yerdə durub dayanan adamdır. Bizim başıda toy məclislərimiz olur, gəlir, qonaq kimi gəlir, vəxtdə mənim oğlum da toyunda. Sonra orada biz xahiş edirik, oxuyursun, hadi bir muğamdan zaten bir şey oxusun. Ancaq oxuyandan sonra o Kəlbəcərdən oruna qonaqlar. Şems'ini buraxmadım. Deməli, həmin məclisin aparıcı xanəndəsi qalır bir yanda, Şems'indən xahiş edirik, bir gün də oxu. Sipariş verirlər. Sipariş verirlər, bir gün də oxu. O da səmimi oğlan deyil. Çox mülayim səmimi insandır. Başqa şeylər onu çox səmimi o qədər maraqlandırmır ki. Elə oxumaq, yəni cəmatın belə əyləndirsin, xoşuna gətsin, nəsə bir adam bununla öyrənsin, belə. Şems'in sonradan ailələrində də olmuş, o bir Gəncədə yaşadı. Bir o qədər sıx münasibət bu dəqiqə saxlaya bilmirik, çünki bu pandemiya bir yandan, bu bir vəziyyətdə bir yandan. Ancaq Şems'i bizim ürəyimizdir. Təkcə mənim yox, bizim kəndi, istəyənləri, onun səmimiyyətinə, onun insanlığına görə, onun bir gözəl ailə başçısı olmağına görə hamımız çox istəyirik onu. Allah ona
daha büyük müvəffəqiyyətlər qismət eləsin. Uzun ömür, ailəsinə sağlamlıq, ailəsinin də sağlıq olsun. İnşallah öz rayonumuza qayıdanda bu fəaliyyət davam edəcək. Ali başkomandanımızın bu nəsə deyilmir. Allaha bilinmək şükür, zəhməti yerdə qalmadı. Bunun əməyi sayəsində indi rayonumuza qayıdarıq. İnşallah. Onda orada yenə öz bu şənliklərimizdə bəli, davam edəyər. Fəxrimizdir, biz onu davam edəyər. Siz də çox sağ olun, sizə də böyük təşəkkürümü bildirirəm ki, Şəmsi mənim öz övladım kimi dərd elədir. İndi o özü uşaq sahibidir. Ancaq heç var, mənim yanımda özünü həmişə o belə uşaq kimi aparır. Bilirsiniz, ona görə belə bir öz övladım. Siz də mənim bu övladım haqqında bu qədər əziyyətlər çəkirsiniz. Belə havada, nə bilim ki, oralara çıxmışsınız, qəmbər hanım. Sizə də mən öz təşəkkürümü bildirirəm. Sağ olun. Başqa sualınız olar? Siz sağ olun ki, Şəfi müəllim, bizim bu vəzifə borcumuzdur. Biz də elə Qarabağdan olduğuma görə demirəm. Amma bizim borcumuzdur ki, belə bir sənətçiləri axtaraq, daim onların axtarışında olaq və onlar haqqında xalqımıza nəsə bir az da olsa çatdırmaq, bu bizim üçün böyük bir şərəfdir. Şəmsi müəllim orada o müsahibə zamanı ki, vurğulayanda ki, mən ona sual verdim ki, bu sənətə gəlməyinizdə kimə minnətdarsınız? O orada vurğuladı ki, mənim bu sənətə maraq oyanmağımda bu sənətə, mən bu sənətə gəlməyimdə Şəfi müəllimin böyük əməyi olub, səyi olub, yəni onun sayəsində gəlmişəm. İndi siz deyirsiniz ki, biz o səs işdən gəlir, daxildən gəlir, atasından keçibdir, biz sadəcə elə belə vasitəçi, xeyr, sizin çox böyük istiqamət vermişsiniz, özü də görün hansı sahəyə. İndi hal-hazırda Şəmsi müəllimin mən orada sorumu da keçirdim Şəmsi müəllim haqqında, heç onun xəbəri yox idi. Mən orada gördüm ki, Şəmsi müəllim haqqında çox yüksək fikirlər söylədilər, çox belə ürək açıqlığına, fəxirlə, çox fəxarətlə hər kəs danışdı. Hətta orada musiqi məktəbinin direktoru, sonra uşaq mədəniyyət evinin direktoru, Akif müəllimlə Hacı müəllim verdim sahibə. Hamısı Şəmsi müəllimi təriflədilər ki, bizim elə tədbirlərimiz olur ki, çağırırıq, elə həmən başlayır, orada bizim üzümüz ağlayır oxumağa, onda çalışım, hazırlaşım söhbəti yoxdur. Yəni Şəmsi müəllim belə püxtələşmiş bir...